Salam, hər vaxtınız xeyir olsun kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmişik çəkməyə Xırdalan şəhərinin tam mərkəzində. İcra Hakimiyyətinin qarşısında 3 otaqlı bir mənzili təqdim edirəm. Çox gözəl, səliqəli bir mənzildir. Bunun sahəsi 78 kvadratdır. Belə bir qonaq otağı da görürsünüz. Çəkilişi qonaq otağından başladıq. Burada mətbəxidir, belə bir mətbəxi var. Mətbəx hissəsidir. Buradan balkona da çıxışı var. Belə bir balkonu var. Çox gözəl bir mənzildir. 3 otaqlı bir mənzildir. Bura foyesidir, koridorudur. Burada sanitar qovşağıdır. Burada belə bir yataq otağı var. Burada isə digər bir yataq otağıdır. Xırdalan şəhərinin tam mərkəzində, İcra Hakimiyyətinə yaxın. Bu evin qiyməti şərh bölməsində qeyd olunacaq. Bu günə bu qədər, sağ olun.